Dövlət Təhlükəsizliyi Xidməti səfir Eldar Həsənovun həbsi ilə bağlı məlumat yayıb. Məlumata əsasən Xarici İşlər Nazirliyinin bəzi vəzifəli şəxslərinin öz səlahiyyətlərindən sui-istifadə edib, dövlətin qanunla qorunan mənafelərinə mühüm zərər vuran əməllərə yol vermələri ilə bağlı davam edən cinayət işi üzrə aparılan istintaq əməliyyat tədbirləri zamanı dövlət büdcə vəsaitlərinin mənimsənilməsi ilə bağlı yeni məlumatlar əldə edilib. Toplanılan materiallar əsasında isə müvafiq qərarla kompleks maliyyə təsərrüfatı fəaliyyəti üzrə yoxlama təyin edilib. Maliyyə yoxlamaları zamanı Azərbaycanın Serbiya Respublikasında, Montenegroda, Bosniya və Hersegovinadakı səfiri Eldar Həsənov tərəfindən xeyli miqdarda büdcə vəsaitinin təyinatı üzrə istifadə edilməməsi və digər qanun pozuntularının törədilməsinə dair əsaslı şübhələr müəyyən edilib və aparılan istintaq çərçivəsində Eldar Həsənov şübhəli şəxs qismində tutulub. Hazırda cinayət işi üzrə istintaq əməliyyat tədbirləri davam etdirilir.